keçli yeysen bugün, çöpleyi sen sür heyezan veremine, çöpleyi sen sür heyezan veremine. Dostlara, kardeşlara dikkat dur Sen hayatın birine merifet dur Kəbi sənə qəlbində məkan verə bilər Kəbi sənə qəlbində məkan verə bilər Sınavda ortaq mənə can verə bilər Məkəbliyinin yolunda var təşbiyi Vardır sözü, vardır onun hər şeyi Sən Allah'ı şükür eləsin kəbliyi Allah taala yaxşı yaman verə bilər Allah taala yaxşı yaman verə bilər Sınavda ortaq mənə can verə bilər Sınavda ortaq mənə can verə bilər Şirin meyxanalar söyləmişik ki Allah biz qəbul eyləmişik ki Özünü təbiyyətdə nişan verə bilər Özünü təbiyyətdə nişan verə bilər Sınavda ortaq mənə can verə bilər Sınavda ortaq mənə can verə bilər Söz bu dinə səxavətlə yaxınlaş Mənə baxanda sədaqətlə yaxınlaş Sən Allaha məhəbbət Qiymət və iman zaman verə bilər Qiymət və iman zaman verə bilər Sınavda ortaq mənə can verə bilər Sınavda ortaq Qalbimə şeytan eləyir vəsvəsə Yiyən kətdə alqış olur hər kəsə Yiyən kətdə alqış olur hər kəsə Sən deyəndə fitva diyandır nəsə Fitva mən sınav axıra can verə bilər Fitva mən sınav axıra can verə bilər Sınavda ortaq mənə can verə bilər Qalda şəxsən tanıyırsan məni Rəqiblər vətən tanıyırsan məni Kərbəlayı sən mən Kərbəlayı sən tanıyırsan məni Kəbləyi məhciddə azam verə bilər Kəbləyi məhciddə azam verə bilər Əqiblərini sınaqda zam verə bilər Əqiblərim sınaqda zam verə bilər Çatdı bu meyxanədə də söz sənə Kiridarlar eylədi qaşır sənə Bilir azanı yaxşı təbriz sənə Qiraət eyləməyə quran verə bilər Qiraət eyləməyə quran verə bilər Sınavda ortaq mənə can verə bilər Sınavda ortaq mənə can verə bilər Katılıb çay bir istəkan verə bilər Sınavda ortaq mənə can verə bilər Sınavda ortaq mənə can verə bilər Diqqət eylə dilimdə əşarlara Sözüm çatıb bu cür xiridarlara Ən azından bu cür sənətkarlara Dəyər masallı lənkaran verə bilər Dəyər masallı lənkaran verə bilər Sınavda ortaq mənə can verə bilər Sınavda ortaq mənə Millət üçün əzizdir Kərbəlayı Ruhu baxsın əkizdir Kərbəlayı Meyxanada dənizdir Kərbəlayı Bu məni görsə sınavda yan verə bilər Bu məni görsə sınavda yan verə bilər Rəqiblərim sınavda zan verə bilər Rəqiblərim sınavda zan verə bilər Sözünü iminlə elə desin meyxana Sən qadaşım tə elə desin meyxana Məsləhətdir bu elə desin meyxana Bunu bıraxma yoxsa taban verə bilər Bunu bıraxma yoxsa taban verə bilər Sınavda ortaq mənə can verə bilər Sınavda ortaq mənə can verə bilər Millətindir qalıbdır intizarda Ürəkləri qalıbdır dərd qubarda Bu meyxana demir amma bazarda Bataloku kartoşka soğan verə bilər Bataloku kartoşka soğan verə bilər Rəqiblərim sınavda zan verə bilər Rəqiblərim sınavda zan verə bilər Sınavda ortaq mənə can verə bilər Söyləmir tirpaşlıq elə
ağzı sahib olub əhsənə Şeiriyyatda yaranmışıq təntənə Yaxşı dinəyli ən kəndlər sənə Bir dənə məclisimi qazan verə bilər Bir dənə məclisimi qazan verə bilər Yaxşı deyir kəbli təbriz deyün İstəmirəm meyxana aciz deyün Mən demirəm xiridarlar siz deyün Mən demirəm xiridarlar siz deyün Bülbül avazlı saxsağan verə bilər Bülbül avazlı saxsağan verə bilər Rəqiblərim sınaqda can verə bilər Rəqiblərim sınaqda can verə bilər Bahattin sınavda olmayıb tənim Xiridardan olmalıdır əhsənim Sözüm vardır, səsimsə yoxdur mənim Hər günün üstündə tikan verə bilər Hər günün üstündə tikan verə bilər Sınavda ortaq mənə can verə bilər Mən yaratmışam sınavda qorxu kimdi Söyləyəcəksən bizə arzu kimdi Söyləyəcəksən bizə arzu kimdi Kərbəlayı səndikinə bu kimdi Məkansız insana məkan verə bilər Məkansız insana məkan verə bilər